Fransa senatının sədri Gérard Larcher, Azərbaycanın birinci xanımı, Milli Məclisdə Fransa ilə dostluq qrupunun rəhbəri Mehriban Əliyevanı Fransa parlamentinin yuxarı palatasında qəbul etməkdən məmnunluğunu ifadə etdi. Heydər Əliyev fondunun Fransa'da həyata keçirdiyi mədəni irsin qorunması layihələrini yüksək qiymətləndirən Gérard Larcher, iki ölkə arasında müxtəlif sahələrdə münasibətlərin çox yüksək səviyyədə olduğunu, xüsusilə də parlamentlərarası əlaqələrin mühüm rola malik olduğunu söylədi. Sədr bu yaxınlarda Fransa senatında seçkilər keçirildiğini dedi və Fransa-Qafqaz dostluq qrupunun tərkibinin də yenidən formalaşdırılacağını, qrupa yeni sədr seçiləcəyini vurğuladı. Gérard Larcher Fransanın Minsk qrupunun həmsədr ölkələrindən biri kimi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə töhfə verməyə hazır olduğunu dedi. Azərbaycanın birinci xanımı, Milli Məclisdə Azərbaycan-Fransa Dostluq Qrupunun rəhbəri Mehriban Əliyeva ölkəmizin Fransa ilə siyasi, iqtisadi, mədəniyyət və digər sahələrdə əlaqələrinin sürətlə inkişaf etdiyini bildirdi. Mehriban Əliyeva parlamentlərarası münasibətlərimizin də xüsusi əhəmiyyət kəsb etdiyini dedi. Vurğuladı ki, regionun lider ölkəsi olan Azərbaycan, regionda sülhün və sabitliyin bərqərar olmasının tərəfdarıdır. Bu baxımdan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll edilməsi müstəsna əhəmiyyət kəsb edir. Gələn il tarixdə ilk dəfə olaraq Azərbaycanda birinci Avropa oyunlarının keçiriləcəyini xatırladan Mehriban Əliyeva bu oyunların yüksək səviyyədə təşkil edilməsi üçün Azərbaycan hökumətinin bütün tədbirləri gördüyünü dedi və Gérard Larcher'i Azərbaycana dəvət etdi.